Demək Kənan, sənə Ballon d'Or almağa layiq, amma ala bilməyən oyuncuların siyahısını deyəcəm. Qəşəng. Oradan seçərsən. Ballon d'Or verəcəkdim. Axırda bir dəfə Ballon d'Or verəcəm. Gör kim olacaq. Sən gəlsin. Başlayaq. Iniesta yoxsa Sneijder? Hansına Ballon d'Or Iniesta. verəcəm? Iniesta. Okay. Lewandowski, Henry. Henry. Çətin seçimdir, amma Thierry Henry. Henry. Xavi yoxsa Raul? Raul Gonzalez. Raul Gonzalez. Gonzalez. Okay. Buffon yoxsa Bartes? Qapılardan girək. Yəqin ki, Buffon. Buffon. Fabian Barthez yəni prime dönəmləri olub, amma ki Buffonun əziyyəti danılmaz. Mənim kimi keçəl idi Bartes. Ribery yoxsa Robben? Arjen Robben. Çətin olacaq yəqin ki. Əlbəttə ki, Düşünmədən cavab verdin. Növbəti. Neymar yoxsa Luis Suarez? Bəxtiqara Neymar. Pis vaxt düşdü ya. Ronaldo Messi'nin dövrünə düşdü yetim. Hə, amma Suarez də ola bilər. Suarezin qəşəng prime dönəmləri var. Çətin seçimdir. İkisi də mənə görə eyni gücdə oyunçudur da, stilləri fərqli olsa da, yəni ki Neymar seçək. Neymar qalır. Steven Gerrard yoxsa Toni Kroos? Ürəyim istəyir ki Kroos deyim. Kroos layiqdir, amma Real Madrid olsam da deyəcəm Steven Gerrard. Okay. Zlatan İbrahimovic yoxsa Totti? Çox çətin seçimdir. Francesco Totti Romanın əfsanələrindəndir. Deməsən olmaz, amma Zlatan da Zlatan. Zlatan. Okay, Totti nə elədik? Yo, Totti seçirəm. Totti seçsən? Hə, zaten getdi onda. Verilişin sponsoru Div Az. Keçdi növbəti mərhələyə. Iniesta yoxsa Henry? Iniesta. Raul yoxsa Buffon? Buffon. Axır-axırda qatıqlayırlar. Neymar yoxsa Robben? Robben. Robben. Sonra az gəz də. Gəlsən cırt. Hər şey sirkələn axı. Qalıb. Daha. Gerrard yoxsa Totti? Totti fırlatdı kalbimi. Messi üstünü çeynədi. Totti. Totti. Yox, Gerrard. Hansı qalır? Gerrard qalsın. O seçimdir. Keçin növbətlərə. Iniesta yoxsa Buffon? Axıra elə adam saxladım ki, Buffon. Robben yoxsa Gerrard? Gerrard. Maraqlı. Və final. Steven Gerrard yoxsa Buffon? Namusda aləyət. Gerrard. Qət edəcək. Gerrard. Steven Gerrard. Bəli, Gerrard artıq Ballon d'Or qazandı. Təbrik edirik. Bu mənim öz şəxsi seçimimdir. Kim alsa istəyib seçə bilər. Kommentdə qeyd edə bilərsiniz. Kim daha layiq idi. Bəli, səhifəmizi də izləməyi unutmayın. Daha çox belə video üçün like atıb, komment atıb bizə dəstək ola bilərsiniz.